Ağdamın işğaldan azad olunan Xıdırlı kəndi yaxın zamanlarda su ilə təmin olunacaq. Qeyd edək ki, Xıdırlıda və ətraf ərazilərdə işğaldan əvvəl içməli su təchizatı sistemləri mövcud olmayıb. Kəndə suyun verilməsi ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyəti mütəxəssisləri tərəfindən tədqiqat və qiymətləndirmə işləri aparılıb və layihə hazırlanıb. Layihəyə əsasən ərazidəki obyektlərin içməli suyun subartezian quyusundan verilməsi qərar alınıb. Layihənin icrasına ötən ilin sonlarında başlanılıb və artıq subartezian quyusunun 6,5 kilometr uzunluğunda magistral və paylayıcı su xətlərinin tikintisi yekunlaşıb. Suyun optimal idarə olunması məqsədi ilə magistral su xətlərinin üzərində siirtmə, hava və su buraxıcı sistemlər quraşdırılıb. Ağdam rayonunun Xıdırlı kəndi ərazisində məskunlaşma olan obyektlərin içməli su təchizatının aparılması məqsədi ilə ərazidə bir ədəd subartezian quyusu qazılmış, artıq quyunun qazıntısı yekunlaşmış, hazırda elektrik təchizatı sistemlərinin qurulması istiqamətində işlər görülür. Eyni zamanda Ağdam şəhərinin özünün su mənbəyinin müəyyən olunması məqsədi ilə 2 ədəd subartezian quyusu qazılmış, onların məhsuldarlığı, suyun keyfiyyəti qiymətləndirilmiş və bunların əsasında Ağdam şəhəri üçün mənbənin yeri müəyyən olunmuş, seçilmiş və həmin ərazidə torpaq ayırma və digər işlərin görülməsi üçün aidiyyatı qurumlara müraciət ünvanlanmışdır. Qeyd edək ki, bundan əvvəl Ağdam ərazisində Türkiyə-Rusiya birgə monitoring mərkəzinin tikintisi layihəsi çərçivəsində 2 kilometr içməli su və 1,3 kilometr tullantı su xətləri çəkilib. Su anbarı, nasos stansiyası, infiltriyasiya və septik qurğular inşa edilib. Ağdam şəhərinin və ətraf kəndlərin dayanıqlı və keyfiyyətli içməli su ilə təmin edilməsi məqsədi ilə 2 kəşfiyyat quyusu qazılıb və hazırda su mənbəyinin yaradılması istiqamətində tədqiqat işləri davam etdirilir. Ümumilikdə işğaldan azad edilən ərazilərdə içməli su təchizatının yaxşılaşdırılması məqsədi ilə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən aparılan təxirə salınmaz tədbirlər çərçivəsində 400 ədək obyekt içməli su ilə təmin edilib.